dostlar, ne dersiniz? Ben Ayşe Cimşitli, bugün sizinle 5. sınıf İngiliz dilinden sayfa 147'de olan sözlerin tercümelerini ve hepsini sayfa 148'de de olan demeli sözlerin tercümelerini size diyeceğim. Lakin onu da deyim ki, kanala video kesmezden evvel kanala abone olup like atmayı unutmayın. Bir de onu da deyim ki, yaxında güzel bir video deyəndək ki, yəni bir video gələcək, amma yəni siz yorumları yazın ki, yəni yorumlarda suallar verin ki, mən də həmin yorumlara baxım və elə bir yəni suallarınızı həmin videoda cavablandırım. Yəni siz şeyliyin, yorumlar yazın, yorum yerində, şərh yerində yazın. Mən də belə deyim, yəni mən də sizi qırmayım, yəni belə bir şərhlərə görə bir video hazırlayım, yəni onda da suallarınıza cavab verim. Nəysə, baxaq dərsimizə. Unit 6-nın sözləridir. Bunlar also sözü müəllif, battle vuruşmaq, barrow board, break sındırmaq, carnival carnival, celebration qeyd etmə, character xarakter, chew gum saqqız, cinema culture mədəniyyət, customs ənənə, festival festival, fine ala, fireworks fişəklər, hold the door qapını tut, impolite ədəbsiz, ərkansız, jump the queue növbədən kənara atlamaq, knock tıqqıldatmaq, light işıqlı, main əsas, national costumes milli kostyum, kostyumlar, not baş əymək, off təklif etmək, pumpkin balqabaq, quiz sorusal, radish əslində belə deyim turpdur. Amma elə bil bizdə ağ turp var, bir də qırmızı turp var. Amma bu qırmızı turp olmalıdır. İstəyirsiniz mən bunu tam dəqiqləşdirim, sonra sizə deyim. Radish sözü qırmızı turpdur. Represent təqdimat etmək, təqdim etmək, reason qayıtmaq, seat oturacaq, zövq qulluq etmək, shake silkələmək, solve həll etmək, tail buyruq, throw tullamaq, young cavan, advice məsləhət etmək, along boyunca, bakery çörəkçi, behind arxasında, bookshop kitab mağazası, bus stop dayanacaq, yəni avtobus dayanacağı, catch the bus, avtobusa minmək, coffee shop, kofe mağazası, comfortable, rahat, corner, choose, couch, öskürək. Daha sonra dentist, dişəkçimi, excuse me, məni bağışla, fresh, təmiz, gift shop, deməli, hədiyə mağazası, go past, keçmişə get, grocery, baqqal düşən, historical, tarixi, hospital, deməli, xəstəxana, heart, incitmək, ill, xəstə, left, sol, next to, yanında, opposite, edge, right, doğru, town, kiçik şəhər, ancient, qədim, blanket, ədyal, dört içirikli, do, housework, ev işlər etmək, dry, qurulamaq, dust, furniture, deməli, meybəni tozunu almaq, empty, dolu, fold, qatlamaq, free space, boş yer, full, dolu, garage, garaj, hang, asmaq, hangə, asılqan, hill, təpə, iron. Iron aslında dəmirdir, amma ütüdür, ütü də demək olar, laser table, sol açmaq, make a bit, yatan ilişdirmaq, maintain, dağ, maintenance, dağlıq, pan, tava, pillow, deməli, pillow, yastıq, pot, qazan, rubbish, zibil, sink, əlüsyan, skying, xizək, skyscraper, göydələn, sweater, sweater, sweep the floor, deməli, döşümən süpürmək, tidy, səliqəli, tool, dəsmal, track suit, track suit, itman, yəni paltarı, wet, nəm, yaş. Unit 9, big, dimdik, Baskle Lane, deməli, Vesabet zolağı, Collection Collection, Crew, qarğa, Crowded, dolu, izdihamlı, Exciting, həyəcanlı, Expensive, bahalı, Ground,
yer, grand yer, hewi ağır, large geniş, light işıqlı, miniatür miniatür, pick something up bir şey götürmək, sand castle, qum evi, slow deməli slow yavaş, spelling rule orfografiya deməli qaydası, tell the truth həqiqəti söyləmək, uncomfortable narahat, yəni rahat olmayan, weak, zayıf, we isə bir saniyə. Deməli dostlar, bayaq mən çalmışlar, ona görə fasla verdim. We sözü ölçüb bitmək, billboard, billboard, drum, arzu, fantastic, fantastic. Əslində drum sözünü mən bir dənə dəqiqləşdim, çünki mənə biraz şübhəli gəldi. Mənim düzdür, yadımdan çıxa bilər söz, yəni şübhələndirdi məni. Bir dənə mən bunu tam dəqiq öyrənib, indi sizə deyəcəm. Deməli dostlar, mən bağışlayın, səhv dedim. Drum sözü lüğətimə baxdım, onda səhvimi başa düşdüm. Drum nağara deməkdir, arzu başqasıydı. Əslində arzu ona oxşar idi, arzu burada var idi. Mən bir dənə arzu sözünü göstərim sizə. Yəni onunla onu yəni qarşıram. Hə, arzu deyə budur, dream. Arzu sözü budur. Ancaq nağara sözü isə, baxın, budur. Ona görə yəni qarışdırıram. Drum, nağara, fantastic, fantastic, hard, çalışqan, noise, səsçi, ud, ud, yəni çalqı aləti, popular, məşhur, presentation. Presentation əslində bu da təqdim etmək deməkdir. Quickly, cəld, şeyə paylaşmaq, willing, skripka. Advice, məsləhət görmək, amazing, heyran edici, artist, rəssam, carry, daşmaq, champion, champion, clever, ağıllı, competition. Dostlar, bu söz competition, bu rəqabət, müsabiqə deməkdir. Cool, şirin, device, qurğu, drawing, şəkil çəkmək, yəni çəkmək, amma şəkil çəkməkdə. Engineer, engineer, yəni mühəndis, exhibition, sərgi, famous, bu da məşhur. Daha sonra fan, azarkeş, firefighters, yəni sonra flavor, ləzzət, frightening, qorxulu, goal, məqsəd, great, dərs, dərs deyəndə üçün qiymət. Gun, silah, head walking, çalışqan, improve, inkişaf etdirmək, inventor, ixtiracı, lucky, şanslı, nanny, nanny əslində belə deyim də, dayə, naughty, dəcəl, nursing home, baxım evi, pleasant, xoş, poor, çası, president, president, product, məhsul, daha sonra role model. Role model yəni ideal, ideal deməkdir. Safe, təhlükəsiz, successful, uğurlu, take care of. Bir deməli yerə qoymaq, bir yerə qoymaq. Talented, istedadlı, test, sınaqçı, tiring, yorğun, yəni belə deyim nə, yorucu. Önüzal, qeyradi, vitamin, vitamin, water, absent, water slide, su süşkəni, age, əvvəl, agree, razılaşmaq, beat, döymək, century, yüzlü, əsr, yüzillik, charitable, xeyriyyəti, sonra kompensə, bəstəkar, everlasting, əbədi, female, qadın, flow, deməli, flow əslində belə deyim, bu söz. Dostlar, bir daha mən çağırdılar, onun görə fasilə verməli oldum. Flow, axmaq demək, yəni axın. Go back, geri dönmək, hamıland vətən. Last, keçmiş. Daha doğrusu, sonra one. Dostlar, mind, ağıl deməkdir. Zəka, fikir, yəni. National leader, milli lider. On the stage, səhnədə plain tree, çınar ağacı, professor, professor, prod, prod əslində belə deyim.
Dostlar, çox ama çox bağışlayın. Çünki fasilə vermək zorundayım. Yəni, hərdən fasilə verirəm. Proud sözü, deməli, başuca, gururlu, bir daha da demişdim. Shine, parlaq, parlamaq, stable, tövlə, thousand, min, yesterday isə dünən deməkdir. Belə dostlar, videomuzun sonuna gəldi. Ümid edirəm ki, bu video sizin üçün yararlı olar. Kanala abunə olmağı, like atmağı unutmayın. Sağ olun, salamat qalın.